Arxa saytının verdiği məlumata əsasən avqustun 12-sində Binəqədi rayonunda 1952-ci il təbəllüdlü Hüseyn Məmmədova naməlum şəxs tərəfindən bıçaqla xəsarət yetirilməsi və bir gün sonra aldığı xəsarətdən xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Binəqədi rayon prokurorluğundan verilən məlumata görə dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlandı. İş üzrə hadisənin şahidləri müəyyənləşdirilərək dindirilmiş, müvafiq ekspertiziyalar təyin olunub. Hazırda prokurorluq və polis əməkdaşları tərəfindən cinayət törətmiş şəxs və ya şəxsləri müəyyən edilərək tutulub istintaqa cəlb edilməsi istiqamətində intensiv və zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.